katil cüllesine kurban gelirken gözünü sabaha dikti şahitler. Üsrəngli bayrağı öz qanlarıyla vətən torpağına çəkdi şəhidlər. Tarixi yaşadı diləyimizdə, bir yumruğa döndük o gecə bizdə. Yıxıb köləliyi ürəyimizdə, cəsarət mülkünü tikdi şəhidlər. Dözdü hər zillətə, dözdü hər şeyə. Dünyada mənim də haqqım var deyə. Kütürəni xalq edən müqabiləyə qanı ilə qolunu çəkdi şəhidlər. İnsan insan olur öz hünəri ilə, millət millət olur xeyir şəri ilə. Torpağın bağrına təsəlləri ilə azadlıq toxum əkdi şəhidlər. Qəhrəmanlıq salnaməmiz sizdən başlayır.